Lənkəran rayonunda ana və qızı yaşadığı evdə vəhşicəsinə döyülüb. Hadisə rayonun Liman şəhəri ərazisində baş verib. Belə ki, ana və qızı yaşadığı evdə naməlum şəxs tərəfindən döyülüb. Döyülən erkək qadın 68 yaşlı Humay Qarayeva və qızı 45 yaşlı Samirə Miriyeva müxtəlif bədən xəsarətləri alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanaya gətirilən hər iki yaralıya qapalı kəllə beyin travması diaqnozu qoyulub. Vəziyyətləri ağır olduğundan hər iki qadın ilkin tibbi yardımdan sonra xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Xəstəxanadan verilən məlumata görə kəllə beyin travması alan Samirə Miriyeva lazımi tibbi yardım göstərilsə də o gecə saatlarında reanimasiya şöbəsində dünyasını dəyişib. Meyit müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı Lənkəran rayon prokurorluğunda araşdırma aparılır. Cəbrə Məmmədov, Sərrab Mirsəfəroğlu, Səs TV, Lənkəran.